Senin adın ne? Benim adım Qarənfil. Gözünə qurban olum, darıxırsan elə bil. Atamı gözləyirəm. Atan hardadır məcər? Müharibəyə gedib, o döyüşür gecələr. Nə vaxt gedibdir atan? Gecikdiyi çoxdur mu? Çoxdur xalacan, çoxdur. Ananın da atandan bir xəbəri yoxdur mu? Anam indi işdədir. Qızım, harda işləyir? Anam çox mehribandır, yarpaqları çox sevir. Səhərdən axşamacan onları təmizləyir. Yaxşı, mehriban anan atandan bir söz demir? Demir xalacan, demir. Daha yollara baxmır, daha onu gözləmir. Mən dünən çox ağladım, gecə yatmazdan öncə. Anamın nə etdiyin izləyirdim gizlicə. Atamın divardakı şəkilini qucaqlayıb belə deyirdi qəmli. Mən necə böyüdəcəm atasız bu yetimi?